Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Rabbimə şükür olsun. Uca Allah'ın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləm onun əhl-i beyti əshablan üzərinə olsun. Baxın, gözəl bir söz. Əl-İslam hüma təvhid. İslam nədir? Təvhid. Yəni ədalətin, haqqın ədalətin, Allah ibadətinin əsası nədir? İslam. Və onun da nədir? İslamın da nədir? İslam öz nə deməyidi? Təvhid deməyidi. Təvhid yəni uca Allah'a təslim olmaq. Fələ yəbu illa Allah. Anca Allah ibadət etmək, ona heç bir şey şərik qoşmamaq, Allahdan başqasını istəməmək, həmçinin Allah ibadətdə təkəbbürlü göstərməmək, Allah itaat etmək, Allahın elçisinə itaat etmək. Subhanullah. Bax, İslam budur. Nə gözəl bir, nəy nədi? İslamı şərh etdi. Həmçinin gözəl bir fayda, baxın. Ətir vurmağın faydaları. İnsan hər zaman mömin deyildi, gözəl ətirlər qoxular vurur. Nəyə görə? İnnal məlailəke tuhibbu. Gözəl qoxu vuranları mələklər sevər. Şeytanlar isə qaçar. Şeytanlar nə istəyir? Hər zaman insanın üzərindən pis qoxu gəlsin. Şeytan istədiyi budur. Pis qoxu gəlsin subhanallah. Ona görə erwahut ər tayyiba, yəni gözəl pak ruhlar nə dedi? Tuhibbul rahiyat tayyiba. Gözəl qoxunu sevər. Warwahul xabitha Pis ruhlar, xabith, tuhayburaha xabitha, pis li qoxunu sevərdi. Hər bir ruh, hər bir ruh neyinə ney? münasib olana yönələr. Subhanallah, la ilah illallah. Baxın, mömin nədir? Bu faydadan istifadə etməlidir. Hər zaman gözəl qoxular vurmalıdır. Subhanallah. Yəni həqiqətən gözəl bir faydadır. İstədim sizlərlə bölüşüm. Rəbbimiz bizləri hər zaman xeyir işlərinə müvəffəq etsin. Baxın, həmçinin el maqamat insan ində el məsahib. Nüsbət anında insanın məqamları. Baxın nə deyir, məqamlar 4 qismdir. Ceziə, yəni sıxılmaq, daralmaq, etiraz etmək bu haramdır. Sabr, səbr etmək vacibdir. Rıza, razı qalmaq bu müstəhəbdir. Üstəlik bəlalara razı qalır Sübhanaullah. Bəzən də o bəlalara görə şükür edir. Bu isə ən gözəlidir. Bəlalara belə şükür edir ki, Allahım sənə həmd olsun. Bəla çəkmisənsə günahlarım təmizlənir. Lə iləhə illallah. Baxın Hansı məqamdansan özünü seç. Heç olmasa birinci məqamdan olmaq. Nədir o? Allahın qəzəbə qədər etiraz, xılmaq, daralmaq. Heç olmasa ikinci məqamdan ol. Səbr edənlərdən ol. Razi qala bilmirsənsə, şükür edə bilmirsənsə, heç olmasa səbr edənlərdən ol. Yəni vacibi yerinə yetir. Allahım sən bizim sonumuzu gözəl elə, dualarımızı qəbul elə, sıxıntılarımızı aradan qaldır, dünyasını dəyişən valideynlərimizin məkanı cənnət elə. Amin.